Salam deyil həmətələrin birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bugün 30 illik münasibəti ilə Almanya'da yaşayan blogger Orxan Ağayevi İlham Əliyev, diktator İlham Əliyev vurdurdu. Deyil həmətələrim, deyil soydaşlarım, deməli 3 nəfər, 1 nəfər müşahidə edib, 2 nəfər də əllərində bıçaq idmançı Orxan Ağayev zibil atmağa düşərkən vurdurdu. İndi hal-hazırda Orxan Ağayevin özünlə qoşulacaq, özü efirimizə qoşulacaq. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Orxan Ağayevlə pusat banisədədir, yəni xəstəxanadadır Orxan Ağayev. Orxan Ağayevdən hal-hazırda. Salam Orxan bəy, necəsiniz? Nə var, nə yox? Orxan bəy, canlı yayımdasınız. Biz məlumat aldıq. Hadisə necə oldu? Xahiş edirəm, deyərdiniz, canlı yayımdayıq. Hadisə evdən zibil atıldı. Hadisə zibil yerdə bizdən bir qıraq olmasın. 50 metr irandadır. Zibili atdığı gördük bir nəfərdir. Onu bizim millet toxuyur, maşını yandı diyorlar. Mesela fikir vermedi. Elimde de tutmam, anamla yoldaşımla maaşıram. Mesela evdekiler dedim ki, zibili atanda dedim ki, kapını açım gelmirəm. Mən geldim, gördüm ki, birinci bloku keçmiş, öz blokumuza çatanda gördüm ki, bu obrisine deyir ki, biraz tez geldi. Bu bana öyle bir tane odarı koyandan sonra dalıyacak şimdi, ucuma yıkıldım. Ve başladılar bana tepilmemeye, vurmağa. Beni çektiler binanın kağına, yani bizim balkonun altına. Sonra ben videoda gönderdim sana kabul, bakarsan. Videoda görseniz ki bunların elinde bıçak olup. Başak işte bıçak olup bunların elinde. Dermin oldu püskürür. Ve onlar özlerini itirirler dediler. Bilmiyorum. Ama o bıçak başımdan vururlar beni. O, bilmiyorum başımı kesmek istediler, ne demek istediler bilmiyorum. Yəqin yoldaşı çığırıbdı, çığırır, indi videonu göstərəcəm. Yəqin yoldaşı çığırıbdı, onlar bıçağı vurmağa, yəni tutulacaqlarını gözə alaraq bıçaqdan istifadə etməyiblər, ola bilər. Bəlkə də başınızın danına dəyən o bıçaq yarasıdır, elə mi? Bəli, haçımdan bura şey deyirlər, indi polislər də gəlir. Yani artık polisler evde de şey götürürler, koruma altına götürürler. Bunun bakışında diyana şahsen İlham Əliyev ve Mehriban Əliyev adı, Azerbaycan hakimiyyətidir. Özünüz bilirsiniz ki, biz sivil qaydada mübarizə keçmişdik. Ama görünür ki, Azerbaycan hakimiyyətində sərf edilir ki, biz sivillərlə danışaq. Onlar bizi öldürmeyi hedefliyirler ve öz hedeflerine satmak istiyorlar. Ama onu bilsinler. Biz size bir söz demiştik. Bazarırsınız öldürün. Bazarmadınızsa ondan sonrasında göreceğiz. O Orxan Bey, özünüzü necə hissediyorsunuz? İçeriden zaddan vururlar. Bədən içeride daxili qan axmaz, Allah eləməsin biri. Hələ bilmirəm, hələ həkimlər MRT-yə girdim, çıxdım. Bir azdan diagnozları deyəcəklər, hələ heç deyə olmaram. Başqa sözünüz var mı? Bundan qabaq sizə təhdidlər gəlmişdi mi? Bundan qabaq təhdidlər? 6 ay bundan əvvəl gəlmişdi, hətta bunu polis demədir. Tut təhdidləri. Mənim ev ünvanımı Sokar bilirdi. Şəxsən Anar Əlizadə. Bunu polis kriminal bilir. Şəxsən bu Azərbaycan hakimiyyətlə bağlanır.
Bu işten sonra olan başta bir olay atacağım ki değmişler değiller çanlar dökülüyor. Kalın Oldu, sokağa çıkıyorum ben. oldu Orhan Bey, oldu. İndisin videolarınızı da göstereceğim. Allah şefa versin. Allah Aliyevlere lanet eylesin. 30 illik yap. Sağ olun, sağ olun. 30 illik değerli vatandaşlarım yapın. 30 illiği münasebetiyle Orhan Ağayev'e bak böyle hücum oldu. Diktatör Aliyevler tarafından hücum ettirdiler Orhan Ağayev'e. İndi ben hal-hazırda videoları size göstereceğim. Videoları demeli zibil atanda ben bakın burada necə vururlar indi göstereceğim. Ümumiyyətcə biraz Orxan Ağayev mən çox ehtiyatlı adamam yani özüm barədə deyim. Yani heç bir əlimdə hazırlıqlı olmasam hətta zibil atanda da mühafizəçi ilə gedirəm mən. Yani mən birinci zibil atmıram, ikinci də mühafizəçi ilə. Yani değerli vətənim, əlim daimi tətikdədir. Allah ya ona verər, ya o mənə verir. Məsələn, mən elə bir epizod yaransaydı, indi üçünü də güllələmişdim, qoymuşdum böyür üstə. Mən bunu açıq deyirəm buradan. Problemi yoxdur. Qaldı bizdə, nə bilim, bizdə hamısı canavarlardır. Polis hamıya tapşırıb, belə bir hadisə olsaydı, bina tökülərdi birbaşa onları, yaxalayardı. Yəni, burada mən indi qalınan yerdən də yerə fərq var, əzizən vətənlərim. Orxan Ağayevin adresini 7-8 ay bundan qabaq bizə dedi ki, bəs Sokar Məhdub göndəribdi, mənim adresimi niyə bilməliydi? Hətta adam da bir efir açanda dedilər ki, mənə bir Məhdub göndərmişdi 2 ay öncə. Dedim, yox, o Məhdub mənə 2 ay öncə gəldi, 8 ay, 7 ay bundan qabaq. Biz hamı bir-birindən ehtiyat edir, aydın məsələdir. Değerli vətənlərim, o yapın 30 illik münasibətinlə qurulmasını 30 ili münasibətlə Orxan Ağayevi belə döydülər. Həyat yoldaşı çəkir, çığırır və görürüz əlində bıçaq da görünür. Baxın. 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 Orada Orxan Ağayev görürsüz yerdədir. Biri ağzına təpiyi vurur, sonuncu udar. İndi burada döyürlər. Yəqin yarıdan çəkib də bu tam çəkə bilməyib. Qutara qutar da. Baxın. Bir dəqiqə bu. Mən bunu o çığırtını yoldaşının çığırmasını göstərərəmsə o YouTube kurallarına zidd olar. Onu asta kodda qoyum. Baxın görüm. Bu hansı elə belə olsa yaxşıdır məncə. Dəyərli vətənlərim çox baxın burada göstərək, yenidən göstərək. Üzür istəyirəm, mənim telefonum hardadır, mənim telefonum, onu gətirin. Deməli, dəyərli vətənlərim, buradan göstərsəm daha məqsədə uyğundur. Deməli, öncəliklə səsini verim efirə, çünki səsdən bir yerdə versəm şikayət ola bilər. Şat Bey mənə elə atmışdı bu videonu. Deməli, dəyərlə, indi səsini azaldım, göstərim. Deməli, görürsünüz mü dəyərlə vətənlərim? Bax, burada biraz genlən göstərim. Sizə aha, bax, Orxan ağa yerdədir. Görürsünüz ki, əlində bıçaq var idi. Axırıncı ağzına təpik vurdu, qaçdı. Yenə də göstərim, bax, axırıncı. O da bax, əlində bıçaq var. O da bax, bıçağı görürsünüz. Təpik vurdu, qaçdı ağzına. Deməli, məsələn, burada Əfqan bəy də paylaşıbdır. Burada başqa, onun YouTube-a şikayət olacaq, verə bilmərəm. Amma belə verəcəm onun şəkillərini. Deməli, başının dalıdır, görürsünüz. Başının dalı qan içindədir, görürsünüz ki. Əlləri başının dalı. Burada da səssiz çıxmır, vurublar.
ağzı qandı, eləcə xırıldayır, ağzı dolu qandı. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bildiyiniz kimi Orxan Ağayev, İmaməddin Əlimanov, Süleyman Süleymanov hər üç siyasi bloger insan haqlarına, yəni siyasi blogeri, müxalifətçilik yox, insan haqlarının müdafiəsi üçün sistemlerinde öz sistemlerinde değişikliği eləmişdilər, bilirsiniz de. Hatta ben dünən sırağa gün onların her üçü mənlə Orxan Bey'den danışanda her üçü koşuldu. Dedim ki bu retorikanın mənasızdır. Bu retorikanın əleyhinəyəm mən. Necə gəlmiş isə elə də gedək ki, yəni biz müxalifət Əliyevlərə qarşı, yəni bu insan haqları düzəlməyəcək Azərbaycanda Əliyevlər getməyincə. Deməli bir xeyli 1-3 saat, 2 saat biraz da yeri gələndə açıq mübahisə olurdu vəsairə bəylaxırı. Demək ki, insan haqları yüngül retorika bunlara sərf eləmir. Da zaman-zaman da olubdur blogerlərə, mən gedirəm blogerlikdən basıb döyüblər, pis günə qoyublar. Elə hallar da başqa blogerlərdə olubdur. Yəni bunları istəyir ki, bu Orxan Ağayın ikinci dəfə vurulmasıdır. Bunlar istəyir ki, necə deyərlər, elə bunlara qarşı sərt mübarizə aparsınlar. Əslində qalsa belə deyil.